Şahruh. Mən Datada Foundation 44 kursunda okuyumam. Ay deyə qısıqış. Şu öydə nətib məktəbə var ki gəli data internetlə də görüb, Instagramla da görüb, bir var ki görüyün deyib gəlvədim. Şunda 10 gün mü, 5 gün mü, telefon gəldi, kursumuz başlandı deyib, şuna gəlib, öyrənib, foundation-da okuyub mən. Kompüterin növdən başlayıb öyrəndik. Java dəsturlaşdırılını öyrəndik, Visual Studio Code, Android Studio Code, Python-da işləşini, şunları öyrəndik mən. Front-end yönəlişi boyunca geçecek mən, front-end-dən öyrənib olub, back-end-də tapışıracaq mən. Məsləhət bələdim, ingilis dilini öyrənişlərini məsləhət bələdim. Dəsturçu olacaq olsa, ingilis sıladım muxum. Java-da gərək boladı, Visual Studio Code, özü kompüterindən mövzində gərək oladı ingilis dil. Motivasiya, şu həm mənərsənin başında qıyınçılıq oladı. Qaytik getməliydi, qaytik getmək üçün dakansa baş gərək. Şunun fikirlə mənə motivasiya belədir. Gələcəkdə şu junior proqramist boğuşunu niyət edəm.